Allahuqdaşşir, Kəmiləm Qadambayev. Özüm Şavaddan mən, birinci sınıf kəsbünər məktəbində okuyma. 17 yaşımda mən. Azı datanın SMM kursunu birinci ayında okudurma. Dataya gəlincə, bir şey olmuyor. Kollejimdə şıb okuyuram. Instagramda görgən mən bir bala introvert oturğanda görüb, şuna qızdıqıb gəldim. Özü əvvəl video montaj kursunda okuyman deyən niyətim var idi ki, oyla qıracam SMM yaxşıyken. Şuna belə gəb, prəm doğru yazılı bərbədim SMM'a, başqa nədənəm, qızdıqmayın. Dım qızdıqarlı dərslər. Yaxşı, bir ayın içində Instagramını yürütüş, köp aktivalinlərin düzüş, logotiflərinin yaratışını ürəyən yatırımız indi, target yürüyüşünü ürəyən yatırımız. Mağazan tül tutdu bilinməli, damlamız o, babu bəkə. Özüm, ağamı dükkan edir, ucu mən ağamı aytdım, üçünlüyü yedə, indi köç edir adam ağa. Üçünlüyü oxuşa var yatırım ağa, o, bu oldu, onda sən əldə vaxt getəsən qıl. Oldu isə mən sana dükkanımı verəmə, işini aylandırıb verəsəm, yaxşı ilə alıb. Az indi dımam profesional məsələn, indi az qınav olsam, yurt yatırmış falan. Üyümdəkilər zor, prosta həll bunca çünmidilər ha, indi kətdə yaşda, SMM-də alıb, başqa nəsəm, rezisörsalıq bunayım bunu ilidəyəkən. Yəni, görəsiz, otaqlasa, okub olayım bunu da, atıq qoyubmaq özlərini. İndi tül ürəyənişim gerək, az qına. Az qına biləm ondan, şunda profesional ürəyənsəm, yaxşı olalım. Maksadım, marketolog. Niyətim, marketolog olacaq var.